Bütün qeyrətli ziyalılardan, hüquqşünaslardan, iqtisadçılardan və nəhayət deputatlardan xahiş edirik, diqqətlə qulaq asın. 1997-ci ilə qədər anadan olmuş 1 milyondan çox vətəndaş özəlləşdirmə çəklərini satmayıb və ümidlə saxlayıb. Cənab prezident İlham Əliyevə müraciət. Hələ əmlak komitəsinin 1997-ci ildəki 222 nömrəli əmrindən göründüyü kimi, bir əmlak payına düşən dövlət əmlak çəkivalentinin qiyməti ən azı 2000 dollar olmuşdur. Qanunla özəlləşdirmə necə olmalıdır? Hər bir özəlləşdirmə payına düşən dövlət əmlak ekvivalentinin inflyasiyadan qorunan dəyərinin qiyməti həm üçün eynil olmalıdır və Əmlak Komitəsinin satışa çıxardığı səhmlərin ilkin təklif qiymətindən sonra artıq auksiyonda həmin səhmləri almaq üçün kimsə artıq qiymət təklif edib ala bilər. Yəni hər çekin dəyəri 5000 manat olarsa və Əmlak Komitəsi satdığı məsələn 100 ədəd 50 manatlıq səhmləri almaq üçün kimsə bir yox 3 çək təklif edib aksiyonda qalib ola bilər. Məsələn, səhmləri eyni dəyərdə olan biri 10 manata olan bir müəssəsinin səhmləri 3 lotda hərracə çıxarılır. 1-ci lotda 1000 səhəm, 2-ci lotda 10000 səhəm, 3-cü lotda 100000 səhəm çıxarılır. 1-ci lotda hərraçda səhmlərin sayı az olduğundan ala biləcək insanların sayı, yəni təklif çox olur və 3 dəfə artıq qiymətdə satıla bilər. Ancaq 3-cü lotda iştirak edənlər artıq çeklərinin sayı çox olan insan və ya şirkət ola bilər və belələrinin sayı azdır və səhmlər öz nominal qiyməti və ya cüzzi fərqlə satılır. Buna görə də çək investisiya fondlarına qoyulmuş çeklərə daha çox səhəm almaq mümkün olur. Yəni qiymətli kağızlar bazarı budur. Əmlak komitəsi ancaq özünün satdığı əmlakın səhmlərinə qiymət qoya bilər. Özəlləşdirmə çeklərinə yox. Yəni bütün hallarda çeklərin əmlak ekvivalenti dəyəri eynidir. Sadəcə onu necə işlətməkdən asılı olaraq az və ya çox səhm ala bilərsiz. Yəni əmlak komitəsi çeklərə qiymət qoya bilməz. Bu qanuna və konstitusiyaya ziddir. Sadəcə əmlak komitəsinin təşkil etdiyi əmlak hərracında siz onun satdığı qiymətli kağızları hərracdan aslı olaraq nominal qiymətinə və baha ala bilərsiniz. Yəni sizin çeklərin qiymətinə bunun daxili yoxdur. Bütün çeklərin qiyməti eynidir. Orta və böyük müəssisələrin investorlara auksiyonda satışda bu qaydada aparılmalıdır ki, şəffaflıq olsun və korrupsiyaya son qoyulsun. Müəssisənin növündən aslı olmayaraq Amursk kollektivi üzvləri üçün olan 15 faiz hissə isə güzəştli olaraq nominal dəyərindən 30 faiz ucuz qiymətə öz çəkləri ilə satılmalıdır. Ancaq bu günə qədər özəlləşdirmə prosesinin hüquq və qanunları bilməyən iktisadçıların əlinə verilməsi nəticəsində olan səhvləri təkrarlamağa və iktisadçıların qanunları pozaraq xalqın başına açdığı oyunlara yol verməyin, cənab prezident. Dostlar, rəydə düzdür yazıb paylaşın ki Bəlkə bir qeyrətli məmur, iqtisadçı və ya hüquqşünas tapılsın ki, cənab prezidentə düzgün məlumat versin. Hamıdan xahiş edirəm, mütləq paylaşın. Qeyrətli dostlarınızla paylaşın ki, bəlkə onlardan da yaxınlar arasında xalqa dəstək olan qeyrətli məmurlar var. Razısınızsa, rəylərdə razı yazın.